Hədisdə var ki, məli onun mən əlqa kəlləhu ələn al nas. Allahın lənəti var o insana kələ başqasını yükləyir, öz işini başqasına yükləyir. Öz elə məldiya o vəziyyət, hələ ona tapşırır, buna tapşırır, ona tapşırır bunu. Bir var iş prinsipi də onu bildiyikdə, yani biri müdir idi. Bir də var hələ öz işlərini deyil, yükləyir başqasına. Hədisdə var, Allahın lənəti var belə insanlara. Özün əziyyət çək, özün zəhmət çək. Zəhmətə qatlaş, əziyyətə qatlaş. Elə onu bunu tapşırmaqla olmaz ki Allahın xoşu gəlmir. Allahın xoşu gəlir xadim insandan, cəmiyyətə xadim olan insandan. Yəni nə incələ kimdən onu buna əmr eləsin. Bir insan gələ özü də bir can atsın, xidmət eləsin. Hətta bu birinin həyatına məna verir. Həqiqətən də. Benim həyatıma məna verir. Bu da bir hədiyyədir.